Salam əziz tələbələr, bugün biz sizinlə növbəti mövzu haqqında danışacağıq. There are and there is qaydası, hansı ki Azərbaycan dilində tərcümədə var tərcüməsini verir. Və biz var tərcüməsini verən have, has, got haqqında da keçən dərslərimizdə danışmışdıq və ona birbaşa bərabər olan eyni zamanda have, has haqqında da danışmışdıq. Və demişdik ki, onlar şəxsə mənsubluq bildirir. Yəni, hansısa bir şəxs nə isə sahibidir və ona görə də onu malik olmaq kimi tərcümə eləmək də mümkün idi. Məsələn, I have got lots of lessons to prepare today. Bugün mənim hazırlayası çoxlu dərsim var. Demək ki, həmən dərsin məsuliyyəti mənə aiddir. Və ona görə də bu işə birbaşa məsul şəxs mənəm. Və yaxud da başqa bir şey. I have a book. Mənim kitabım var. Demək ki, kitabın sahibi mənəm. Ancaq zərizdərada vəziyyət belə deyil. Zərizdəra məkanda varlığı bildirir. Məsələn, there is on a pen in my bag. Mənim çantamda qələm var. Bu deməkdir ki, yəni həmən çantan, həmən pen, qələmin yeri mənim çantamdır. Demək ki, məkan burada önəmlidir bizdən üçün. Məkanda nəyin olması önəmlidir. Və bu deriz-deranı biz istifadə edəndə həmişə quruluş baxımından düşünməliyik ki, birinci they, yes və ya they are birləşməsi istifadə olunur. Ondan sonra isim, yəni nə var? Ondan sonra məkan istifadə olunur. Yəni, harada var? Həmişə də bu məkan bəlli bir məkan olur. Məsələn, burada my olmamış olsaydı, biz burada birbaşa they müəyyənlik artikulundan istifadə edəcəkdik. Çünki söhbət hansı məkandan gedir, o artıq bizə bəllidir. Və həmən cümləni biz cəmini yaradaq. They are pens cəmdə in the bag. Yəni, qələmlər var. Sual formasını yaradanda nə edirik? İzim they-dən əvvələ keçiririk. Is there a pen in the bag? Və yaxud da ki, cəm formada da are there bags? Are there pens in the bag? İnkar formasında da biz hər ikisindən sonra, yəni to be formalarından sonra notdan istifadə edəcəyik. To be-nin inkarını həmişə yaratdığımız kimi there is not a pen in my bag və yaxud da ki, there are not pens in my bag. Və indi bizim qeyd eləməli olduğumuz bir şey var. Əgər cümlədə bir yox, bir neçə dənə isim gələrsə, məsələn, bizə belə bir yoxlayıcı bir test verilsə, they are a girl and for teachers in the teacher's room. Müəllim otağında bir qız var və 4 dənə də müəllim var. Normalda biz, əgər bu hissəni bu şəkildə görsək, yəni, cümlə əvvəlində görsək və dərk eləsək ki, əslində, teachers-dən soruya xəbər yazılmalıdır. Bu zaman biz nəyəsi? Fikirləşəsik ki, bir qız plus 4 müəllim 5 nəfər eləyir və ona görə də xəbəri hökmən cəmdə yazmaq lazımdır. Are in the classroom, məsələn. Ancaq, there is there da vəziyyət belə deyil. There is there da biz həmişə baxmalıyıq ki, birinci isim təhdi olsa cəmdə. Əgər birinci isim təhdisə, ona uyğun olaraq biz istifadə edəcəyik. Əgər birinci isimlə ikinci ismin burada yerlərini dəyişsək və girl-ı ikinci və for teachers-ı birinci yazısı olsa, bu zaman biz isim yerinə are-dan istifadə edəcəyik. Deməli, birinci isim təhd isə biz təhd yazırıq. Əgər cəmd isə cəmdən istifadə edirik. They is, they are-ın keçmişini yaratmaqda ötürü, yəni var idi. Yaratmaq üçün biz to be-nin keçmiş zaman formasını istifadə edəcəyik, hansı ki bu da they was və cəm formada they were-dir. İndi gəlin ona uyğun bir cümlə quraq. Məsələn, they was a child in the room. Məsələn, otaqda uşaq var idi və cəm formasında bunu dəyişəndə deyəsək ki they were children in the room. Və
Və yenə də eynən to-be-nin indiki zamanda olduğu kimi sual və inkarını yaratmaqdan ötürü was və yaxud da were-ə əvvələ keçirəsi inkar formasında da was were-dən sonra ya not inkar hissəciyi artırəsi. Və indi gəlin bir neçə dənə cümlə yazım mən və siz videoya stop eləyərək hər cümləni özü üçün tərcümə eləməyə çalışım, ondan sonra da yoxlayın. Məsələn, deyirik ki, həyətdə, mən istəyirəm ki, cümlələri sizin üçün Azərbaycanca yazım, həyətdə hovuz var. Həyətdə hovuz var. Bu cümləni tərcümə eləmək üçün biz əvvəlcə var sözünə istifadə edəcəyik. Çünki dediyimiz kimi there is the birləşməsi birinci gəlir. Və baxırıq ki, ismə. İsim təkdədir yoxsa cəmdə? Bu isim təkdədir. Deməli biz istifadə edəcəyik is. There is istifadə elədikdən sonra nə var? Onu yazəsi. Yəni a pool. Ondan sonra harda var onu yazəsi. In the yard. İndi növbəti başqa bir cümlə yazaq. Məsələn, deyək, boş qabda almalar var. Yerizdə olsam, yenə videonu stop edərəm, özümü yoxlayaram, sonra cavabla tutuşduraram. Və burada biz yenə the-dən istifadə edəcəyik əvvəlcə. Və ondan sonra baxırıq ismə. İsim cəmdədir, demək ki, are-dən istifadə edəcəyik, çünki çoxludur. Və almalar sözünü cəmdə yazırıq. Apples. Və harda da onu yazırıq. Yəni, in the plate və ya on the plate. Başqa bir cümlə daha yazaq. Bu səfər biz təki cəmi eyni olan isimlərə biraz toxunaq. Məsələn, deyək ki, dağın ətəyində qoyunlar və inəklər var. Deməli, dağın ətəyində qoyunlar və yaxud da say yazaq. 5 qoyun və 6 inək var. Və biz əvvəlcə varı yenə yazırıq və düşünürük ki, biz axı qaydan deyəndə dedik ki, birinci ismə əsaslanır. Birinci isim cəmdədirsə, bəli, cəmlə yazırıq, deyə. Are. Və əvvəlcə nə var onu yazaq. 5 qoyun, 5 sheep. Və s-ni yazmamağa diqqət edirik, çünki sheep təki cəmi eyni olan isimdir. And 6, 6 inək, cows. Oops. Cows at the foot of the mountain. Yəni dağın ətəyində. Və biz dağın ətəyi ifadəsini istifadə etməli oflu birləşmədən, çünki o cansızdır. Və biz demişdik ki, cansızların bildirmək üçün yəliyini biz ofdan istifadə edirik. So, to be-nin nəzdində formalaşan there is the ra qaydası haqqında bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm.